Cəmi 7 manat xərcləyərək işıqlı yeni il ağacı dekoru hazırladım. Gəlin necə hazırladığımı sizə də göstərim. Əvvəlcə inşaat materialları mağazasından məftillər aldım. Kilosu 2 manat 50 qəpik olan məftildən 60 qəpiklik hissə kəsdirdim. Sonra isə məftilləri təxminən eyni ölçüdə kəsməyə başladım. Ağacın gövdəsi üçün istifadə edəcəyim bu dirəyi isə evdəki güllərdən birinin dibindən çıxardım. Budaqları dirəyi birləşdirərkən ortadan bağladım ki, məftillərin hər iki ucunu budaq olaraq istifadə edə bilim. Daha sonra qara izolyasiya lenti ilə həm gövdənin, həm də budaqların üzərini örtməyə başladım. Bu mərhələdən öncə bütün məftillərin uc hissələrini əymək lazımdır ki, təhlükəsiz olsun. Üst hissəni bitirəndə artıq satışdakı ağacların görüntüsü yaranmağa başladı. Bütün məftilləri lentlə bağlamaq isə təxminən saat yarım vaxt apardı. Daha sonra ağac üçün ayırdığım dibçəyin dibinə həm ağırlıq yaratması, həm də gövdəni dik tutması üçün daşlar yığdım. Ən sevdiyim mərhələ isə işıqları qoşmaq idi. İstifadə edəcəyim künclərdə elektrik yuvası olmadığı üçün batareya ilə işləyən işıqlandırmalardan aldım. 1 manat 40 qəpiyə aldığım bu işıqlardan üçünü istifadə etdim. İşıqları ağaca vurarkən yenidən üstündən lentlə də getmək olar, ancaq mən bunu etmədim. Və sonda batareyaların və daşların üstünü örtmək üçün qozalardan istifadə etdim. Beləliklə izolyasiya lenti və məftilləri 2,80, işıqlara 4 ilmə olmaqla toplamda 7 manat xərclədiyim yeni il ağacının sondakı görüntüsü. Həm interyerdə, həm də çöl işıqlandırması olaraq istifadə etmək üçün gözəl bir dekor alındı. Əgər bu ideyanı istifadə etsəniz, nəticəni mənimlə də bölüşün. Növbəti əl işi videoları üçün isə səhifəmi davamlı izləyin. Hələlik.